Bugün siz Biləsuvar ve Saatlı rayonlarına icra başçıları vəzifəsinə təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu etimadı siz öz işinizlə doğrulacaqsınız. Siz öz işinizdə həmişə insanlarla bir yerdə olmalısınız. İnsanlar sizin qayğınızı hiss etməlidirlər. Bütün kətləri bir-bir gəzib, vətəndaşlarla görüşüb, mövcud olan problemləri onların dilindən eşitməli və problemləri həll etməlisiniz. Mən bunu bir neçə dəfə demişəm, bir də demək istəyirəm ki, əgər ölkəmizin bütün kəndlərində mövcud olan problemlər həll olunarsa, demək olar ki, biz öz işimizi daha da yüksək səviyyə qaldıra bilərik. Əfsuslar olsun ki, bəzi rayonlarda sahibkarlar incidilir. Onlar qarşısında süni əngəllər törədilir. Onlardan yerli icra orqanları tərəfindən rüşvət tələb olunur, pay tələb olunur. Buna qətiyyən yol vermək olmaz və bu məsələlərə çox ciddi nəzarət olmalıdır. Sahibkarlar dövlət məmurları tərəfindən yalnız dəstək görməlidirlər, köməklik görməlidirlər. Və sahibkar ancaq dövlətin vergisini ödəməlidir. Bundan başqa heç bir vəsait heç kimə ödənilməməlidir. Siz çalışmalısınız ki, rəhbərlik edəcəyiniz rayonlara sərmayə qoyulsun, həm yerli, həm xarici investorları rayonlara cəlb etməlisiniz, onları maraqlandırmalısınız, onlara şərait yaradmalısınız. Çünki investisiya olmadan heç bir bölgə, heç bir rayon inkişaf edə bilməz. Korrupsiya və rüşvətxorluğa qarşı mübarizə Azərbaycanda sözdə yox, əməldə aparılır. Bu mübarizə xalq tərəfindən yüksək qiymətləndirilir. Mən minlərlə məktub alıram vətəndaşlardan. Onlar mənim bu addımlarımı alqışlayır və eyni zamanda bəzi məsələlərə diqqətimi çəkir. Və şadam ki, son vaxtlar ictimai nəzarət mexanizmi daha da mütəşəkkil forma alır. Mən bunu alqışlayıram.